Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Biz istəyirik ki, Heydər Əliyevin 100 illik münasibəti ilə hazırlanmış əfv və amnistiya siyahısında bütün siyasi dustaqların adı olsun və onlar azadlığa qovuşsunlar. Bu sözləri Global Info Aza istinadən açıqlamasında hüquq müdafiəçisi Navilla Cəfəroğlu deyib. O bildirib ki, xəstəliyi olan dustaqlar mütləq azad olunmalıdırlar. Blogger, jurnalistlər, siyasi partiya üzvləri, ağır xəstəliyi olan şəxslər azad edilməlidirlər. Bizim təklif etdiyimiz siyahıda Eldar Həsənov, Hüseyn Abdullayev və Cahangir Hacıyevin də adı var Azərbaycanda. Bu televiziya və radionun yayımı dayandırıldı. Naxçıvan televiziyası və radiosunun yerüstü və rəqəmsal yayımında fasilə yaranıb. Fasilə Naxçıvan Muxtar Respublikası Radio Televiziya Ötürücü Mərkəzində aparılan texniki yeniləmələrlə əlaqədardır. Yayım İP televiziya və internet vasitəsilə kəsintisiz həyata keçirilir. Yeniləmələr bitdikdən sonra yerüstü və rəqəmsal yayım bərpa olunacaq.